Hazırda Türkiyədə davam edən meşə yanğınları və koronavirusun yeni dalğası ilə bərabər ən böyük problem şübhəsiz ki, qardaş ölkəyə Əfqanistandan olan miqrant köçüdür. Mühacirlərin axını Amerika Birləşmiş Ştatlarının Əfqanistandan ordusunu çıxartmaq barədə qərarından sonra baş verib. Bütün bunlarla bərabər rəsmi Ankara Əfqanistanda öz varlığını gücləndirmək niyyətindədir. Ölkəmizdə hazırda 500 minə yaxın Əfqanistanlı qaçqın var. Aydındır ki, yaxın zamanda bu sayı daha da artacaq. Biz hər şeyə hazır olmalıyıq. Bu sözləri Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının rəhbəri Dövlət Baxçalı deyib. Ankara və Vaşinqton arasında Kabildəki aeroportda nəzarətin Türkiyə tərəfindən təmin olunması ilə bağlı intensiv danışıqların getdiyi bir vaxtda verilən bu açıqlama vəziyyətin ciddiliyindən xəbər verir. Əfqan qaçqınların Türkiyəyə axını o deməkdir ki, Taliban xeyri fəallaşıb və hakimiyyəti ələ keçirmək iddiasından vaz keçmir. Diqqət çəkən digər məqam odur ki, Taliban qüvvələri Türkiyə hərbi çilərinin bu ölkədə qalması ilə razılaşmaq istəmir. Amerika Birləşmiş Ştatlarının Milli Təhlükəsizlik üzrə məsləhətçisi Jake Sullivan bildirib ki, Türkiyə hərbçiləri ABŞ və NATO qüvvələri Əfqanistanı tərk edəndən sonra ölkənin təhlükəsizliyini təmin edən əsas qüvvə olacaq. Mövzu Joe Biden və Recep Tayyip Erdoğan arasında keçirilən son görüşdə də müzakirə predmeti olub. Türkiyənin belə bir şəraitdə şübhəsiz ki, öz şərtləri ilə çıxış etməsi kifayət qədər əsaslı bir faktordur. Digər tərəfdən Əfqanistan ordusu əgər bu günə qədər Birləşmiş Ştatlar, NATO-nun müəyyən qrupları və eyni zamanda NATO-nun hərbi təlimçiləri həqiqətən də söylənildiyi kimi Əfqanistanda təlimlər keçmişdirsə, bu gün nədən o təlimlərdə iştirak edən Əfqanistan ordusunun nümayəndələri, zabitləri Kabul aeroportunun və ya diplomatik nümayəndəliklərin təhlükəsini təmin edə bilmirlər. Bu ciddi suallardır. Eyni zamanda Suriya qaçqınlardan sonra Əfqanistandan olan qaçqınların Türkiyəyə axın etməsi məhz böyük güclərin və bölgədə Türkiyəni zəiflətmək məqsədi güdən ölkələrin qurduğu ssenaridə ola bilər. Əfqanistanda Amerika ilə danışıqlı döyüş İranın da işbirliyi içində olduğu bir göç hərəkəti başladı və burada yaşları 20 ilə 30 arasında olan sadəcə erkəklər o zorlu coğrafiyayı ne təsadüf bir anda geçiyorlar və Türkiyənin sınır kapısına dayanıyorlar və Türkiyəyə girmək istiyorlar. Üstelik bu hareket başladığında Amerika enteresan bir şekilde Amerika'ya göç etmek istiyorsanız üçüncü ülkelere göç edin ve Amerika'ya sığınma isteyin diye Afganlara akıl veriyor. Bunların hepsini birleştirdiğinizde Amerika'nın Türkiye üzerinde 2023'e yönelik büyük bir oyuna başladığını görebilirsiniz. Görünən isə odur ki, bölgədə böyük güc mərkəzinə çevrilməkdə olan Türkiyənin qarşısını kəsmək üçün bir sıra ölkələr öz mənfur planlarını işə salıb. Lakin onlar unutmamalıdırlar ki, başqası üçün qazdıqları quyuya bir gün özləri düşə bilər.